Daxili İşlər Naziri vəzifəsinə Usubov Ramil təyin edirəm. Ramil Usubov 28 aprel 1994-cü ildən 20 iyun 2019-cu il tarixinədək Daxili İşlər Naziri vəzifəsini daşıyıb. O, ex-prezident Heydər Əliyevin sərəncamı ilə bu posta təyin edilib və prezident İlham Əliyevin sərəncamı ilə bu ilin 20 iyununda vəzifəsindən azad edilib. Usubov Ramili siz tanıyırsınız və mən sizin hamınızı nazirlikdə sağlam əhval-ruhiyyə yaratmağa dəvət edirəm. Sağlam şərait yaratmağa dəvət edirəm və hamınızdan tələb edirəm ki, təyin olunmuş nazirə kömək edəsin. Mərhum prezident Heydər Əliyevin dövründə Ramil Usubovun prezidentin qəzəbinə tuş gəldiyi haqqında yayılan fikirlərə Heydər Əliyev cavab verərək belə demişdi. Mən Ramil Usubova etibar edirəm, bundan sonra da edəcəm. Nə qədər ki mən varam, Ramil Usubov da olacaq. 94-cü ildə təyin olunubdur. Bizim Daxili İşlər Naziri ağır bir devirdir, yadınızdadır. Çox ağır bir devirdir. Bütün bir devirdə biz böyük bir yol keçmişik. Cinayətkarlıqla mübarizədə devlət çevrilişlərinin qarşısını almışıq. Azərbaycandan qaçıb gedən bu cinayətkarları orada burada tapmışıq. Elə keçən il Daxili İşlər Nazirliyinin fəaliyyəti nəticəsində biz Rusiyada gizlənən 500-ə qədər cinayətkar, qatı cinayətkarı orada yaxalayıb, gətirib burada cəzalandırıblar bunlar. Bu cür xidmətləri göstərən adamlara nə tər ola bilər ki, mən mənfi münasibət göstərim. General Usubov çox dəyərli insandır və çox da yaxşı işləyir. Ümumiyyətcə, mən Daxili İşlər Nazirliyin işindən razıyam. O ki, qaldı Usubova. Yenə də deyirəm, mən buna etibar eləmişəm və etibar eləyirəm və güman edirəm ki, öz işləri ilə bu elə özünü göstərəcək ki, bundan sonra da etibar eləyəcəm. Nə qədər ki, mən varam, Usubov da var. Heç sən narahat olmayın. Mənim də varlığıma sizin heç bir şübhə eləyə bilməzsiniz. Bundan əlavə Ramil Usubov Mingəçevir su elektrik stansiyasının partlaması nəticəsində ölkənin işıqsız qaldığı dönəmlərdə belə Prezident İlham Əliyevin keçirdiyi müşavirədə Daxili İşlər Nazirliyinin əməkdaşlarının göstərdiyi şücaətləri sadalayaraq məruzə edərkən də İlham Əliyev ondan razı qalmışdı. Daxili İşlər Naziri, məruzə eləyin. Hörmətli cənab Prezident, hadisə olandan sonra dərhal sizin göstərişinizlə rəhbər tutaraq biz fövqəladə hallarda hansı hərəkətlər eləməliyik, dərhal göstəriş verdim və Daxili İşlər Nazirliyi digər qurumlarla bərabər asayişin qorunmasını, təhlükəsinin təmin edilməsi üçün əlavə tədbirlər işlədik, hazırladıq və həyata keçirməyə başladıq. Məruzə edirəm ki, təqribən 30 min nəfər adamın təxliyə olunmasında Fövqəladə Hallar Nazirliyi ilə birgə biz onların çıxarılmasını təmin elədik və eyni zamanda avtobusların evlərinə, o vətəndaşlarımızın aparılmasında da yol polisi onları müşayiət elədi. Hərəkətin təhlükəsizliyi ilə bağlı, hörmətli cənab prezident, mən dövlət yol polisi ilə bərabər post patrul xidmətinin 150 nəfər əməkdaşını da Bakı şəhərində bu işə cəlb elədik və normal hərəkətin təmini icra olundu. Bildirmək istəyirəm ki, bundan sonra dövlət əhəmiyyətli obyektlərin qorunması, diplomatik korpusun yerləşdiyi yerlərin qorunması da tərəfimizdən gücləndirildi və məruz edirəm ki, bu iki gündə elə bir ağır cinayət hadisəsi, yəni bu elektrik enerjisinin olmaması ilə bağlı baş verməyibdir. Bugün ölkəmizdə vəziyyət tam nəzarət altındadır. Bəzi təxribatı çağırışları olur, cənab prezident, onları da biz müəyyənləşdiririk, həmin adamları, onların da qanun çərçivəsində onlar haqqında tədbir görülməsi davam etdirilir. Bu qədər, cənab prezident.